15 saniyəlik videoları davamlı izləmək insanda dopamin, yəni beyində xoşbəxtlik hissi yaratmaq qabiliyyəti olan hormonu ifraz edir. Dopamin əhval-ruhiyyə, yaddaş, motivasiya və hərəkətə təsir edən hormon kimi də fəaliyyət göstərir. Bu fikirləri Rusiya telekanallarından birində müsahibə verən uşaq psixiatrı deyib. 15 saniyəlik dopamin qəbulu zamanı kritik düşüncə qoşulmağa imkan tapmır. Sizin nələrdən əyləndiyinizi müəyyən edən şəbəkə alqoritmi davamlı olaraq xoşhal olacağınız, emosiya yaşayacağınız xəbərləri rastımıza çıxarır. Beləliklə, daha çox dopamin ifrazı asıllıq yaradan narkotik effekti verir. İnsanlar zamanla bu mütəmadi zövq alma hissinə alışır. Normal yaşam tərzində bu qədər dopamin alma şansımız yoxdur. Həyat daimi bizi əyləndirəcək müstəvidə deyil, daha sakit və stabildir, deyə mütəxəssis bildirib. Eyni zamanda psixiatr əlavə edib ki, TikTok normal həyatda çatmayan adrenalini mütəmadi və xaotik olaraq bəxş edir. Uşaqlarda isə vəziyyət daha ağır olur. Çünki daimi olaraq bu qısa videolardan həzz alan, gülən, əylənən uşaq telefon əlindən alındıqdan sonra sıxılır, darıxır və nəticədə depressiyaya düşür. Bu, 15 saniyəlik videolara alışma yeni nəslin bəlasıdır. Onlar dopamin narkomanlarıdır, deyə mütəxəssis bildirib. Bu xəbərə Baku City Hospitalın psixiatrı Aytən Namazovanın mövqeyini eşidək. Sosial şəbəkələrdə, xüsusən TikTokda daha tezliklə, təqribən 15-20 saniyədən bir videoların yenilənmə uşaqlarda, xüsusən yeniyetmələrdə böyük marağa səbəb olur və nəticə itibarilə beyində bu anda biokimyəvi dəyişikliklərin yaranmasına səbəb olur. Nəticə itibarilə bu zaman beyində neyromediator sistemə təsir göstərir, dopamin və adrenalin miqdarını artırır və bu anda sanki həmin yeniyetmənin uşaqda bir enerjiyə, bir aktivliyə, bir artışa səbəb olur və nəticə itibarilə müəyyən bir valideyn tərəfindən və məhdudiyyətlər qoyulduqda və yaxud da ki, telefondan bir müddət uzaq qaldıqda bu həmin yeniyetmədə, həmin uşaqda əhval-ruhiyyənin düşməsinə, aqressivliyə, depressiv vəziyyətlərə gətirib çıxara bilir. Mütəxəssis eyni zamanda bu problemin çıxış yolunu da göstərib. Uşaqları və yeniyetməni bu asılıqdan xilas etmək üçün bunlara birbaşa deyil qadağalarla, təbii ki, müəyyən bir istiqamətli, təlimləndirici məsləhətlər verməklə və hətta lazım olarsa belə öhdəsindən gəlmədikdə həkim mütəxəssislə, psixiatrla məsləhətləşərək və müraciət edərək bu problemin aradan qaldırılmasına sövq göstərilməlidir. Aytən Namazova həmçinin bildirib ki, bu problemlərə diqqət yetirmədikdə çox ağır fəsadlar baş verə bilər.